salam, hər vaxtınız xeyirli olsun. ARBN efirində vaxt xəbərindir. Studiyada Vüsalə Cəmaldır. Ölkədən və dünyadan ən son xəbərlərlə qarşınızdayıq. Əvvəlcə anonsu diqqətinizə çatdırım, daha sonra təfərrüatlarını. Paşinyanın işğal altında olan Dağlıq Qarabağ bölgəsinə növbəti səfəri danışıqların ruhuna xələl gətirən addımdır. Səfərin pərdə arxası məqamları ARB xəbərdə. Trump Amerika Birləşmiş Ştatları bayrağının rənglərini bilməməkdə ittiham olunur. Paytaxtdakı yol qəzalarında 9 nəfər öldü, 11 nəfər yaralandı. Artan qəzalar yol polisini hərəkətə keçirdi. Ölkədə geniş miqyaslı reydlərə başlanıldı. Gecə qaranlıqda arxadan yaxınlaşır, əli ilə qadının ağzını tutur. Bakıda xanımlara hücum edən manyak peyda oldu. Texniki baxışla bağlı verilən möhlət bitmədən sürücülərə cərimə yazılır. 20 gün ərzində texniki baxışdan keçirilmirsə, sözsüz ki, sürücüyə xəbərdarlıq edilir. Pomidorun qiyməti 50% bahalaşdı. Fermerlər sahələrdə məhsulun qurtardığını desələr də, səbəblər ayrı bir xəbərdə. Şahmatımızın şahı yoruldum dedi. Onun sponsor yoxluğu ilə bağlı yazısı böyük səsküyə səbəb oldu. Federasiya dərhal açıqlama verdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Şamaxıda yaşayış binası, Asan Xidmət Mərkəzinin tikintisi və Çuxuryurt, Sis, Qaleybuğurd, Keçmədin, Qaladərəsi avtomobil yolunun salınmasıyla bağlı sərəncamlar imzalayıb. Sənədlərə əsasən dövlət büdcəsindən 48 mənzili yaşayış binasının inşası üçün 3 milyon, Asan Xidmət Mərkəzinin tikintisi üçün 5 milyon, Çuxuryurt, Qaladərəsi avtomobil yolunun inşası üçün isə 7 milyon 900 min manat ayrılıb. Dövlət başçısının digər sərəncamları ilə İsmailda yeni xalça istehsalı əməlxanasının tikintisi üçün dövlət büdcəsindən 2 milyon 400 min, 48 mənzili yaşayış binasının inşası üçün 3 milyon, uşaq bağçasının tikintisi üçün isə 1 milyon 500 min manat vəsait ayrılıb. Ermənistanın başnaziri Nikol Paşinyanın Azərbaycan işğal altında olan Dağlıq Qarabağ bölgəsində növbəti səfəri danışıqların ruhuna xələl gətirən addımdır. Siyasi ekspertlər səfərin pərdə arxası məqamlarına diqqət çəkiblər. Nikol Paşinyan çabalayır. Ermənistanın baş nazirinə həm ölkə daxilində, həm də xaricində müəyyən dəstək lazımdır. Paşinyan da bu dəstəyi Dağlıq Qarabağ ermənilərindən gözləyir. Politoloq Fikrət Sadıqov Ermənistanın nazirin Azərbaycanın işğal altındakı ərazisinə səfərini belə dəyərləndirir. Bu, bizə də, digər dünya birliyi, ictimaiyyətinə də sübut etmək istəyir ki, bax, mən həm Ermənistanın başnaziriyəm, amma mən eyni zamanda Dağlıq Qarabağdan sıx bağlıyam və onların fikirləri də mənim üçün çox vacibdir. Paşinyan bir şey başa düşmür ki, artıq o küçə siyasəti arxadadır. İndi konkret siyasi addımlar atmaq lazımdır. Millət vəkili Elman Nəsirovsa deyir ki, Paşinyanın bu səfərinin ardında 2019-cu ildə Ermənistanda keçirilməsi planlaşdırılan parlament seçkiləri üçün indidən xal toplamaq niyyəti dayanır. Paşinyanı istəməyən və qəbul etməyən kənar qüvvələri nəzərə alarsaq, baş nazirin hakimiyyətdə qalmaq üçün bir yol var, özünə daha çox tərəfdar toplamaq. Paşinyanı Ermənistanın, xüsusilə Rusiyadakı Erməni diasporu və lobby qruplaşmaları qəbul etmirlər. Bunun yeganə resursu xalqdır və Ermənistandakı iqtisadi durum ağırlaşdıqca, iqtisadi vəziyyət ağırlaşdıqca, onun xalqın olan etimadı da tükənə bilər və belə olan vəziyyətdə o sadəcə meydanda tək qala bilər. Və belə olan vəziyyətdə adətən hər zaman Ermənistan rəhbərliyinin vəziyyəti kəskinləşəndə onlar daha çox Dağlıq Qarabağ kartından istifadə edirlər. Nikol Paşinyanın bu səfəri Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində aparılan danışıqların ruhuna mənfi təsir edən addım kimi qiymətləndirilir. Azərbaycan maraqlarını xələl gətirən bir addımlardır və bu özü özlüyündə deməli beynəlxalq hüquq normaların pozmasıdır. Əgər sən danışıqlarda iştirak edirsənsə, əgər Minsk qrupu varsa və sən bu Minsk qrupundan imtina etmirsənsə, danışıqları aparmaq fikrindəsənsə, onda sən özünü bir sivil oyunçu kimi apar. Ermənistanın baş naziri danışıqlar prosesinin konstruktivliyini, beynəlxalq normaları pozmağa davam edərsə, taliyyə sələfləri kimi olacaq, dalana sıxışacaq. Siyasi ekspertlər bu fikirdədilər.
Ayşə İsazadə, Zaur Naybov, Bakı. Anonsda da diqqətinizi çatdırmışdım. Donald Trump yenə sosial şəbəkə istifadəçilərinin gündəmindədir. Bu dəfə Birləşmiş Ştatlar Prezidenti ölkə bayrağının görünüşünü düzgün bilməməkdə ittiham olunur. Trumpın Ohio ştatındakı uşaq xəstəxanalarından birinə səfəri fotolarını ölkənin Səhiyyə Naziri Alex Azar Twitterda paylaşıb. Bu zaman Ağ Ev rəhbərinin uşaqlarla birgə bayraq rəhlədiyi şəkillərə diqqət yetiriblər. Onlardan birində dövlət başçısının bayraqdakı üfüqi zolaqları ağ və ya qırmızı olduğu halda göy boyu ilə rəhlədiyi görünür. Yenə də ölkədən xəbərimiz var. Şamaxının Dəmirçi kəndini İsmayıllının Lahıç qəsəbəsi ilə birləşdirən yol bölgənin sosial-iqtisadi, turizm, kənd təsərrüfatı potensialını gücləndirməyə yönəlib. Prezidentin göstərişi ilə salınan yeni yol artıq turistlərin və sakinlərin üzünə açıqdır. İki dağ arasında Dəmirçidən Lahıca avtomobil yolunun çəkilməsi sakinlərin rahat gediş-gəlişini təmin edəcək, yük və sənişin daşımasını asanlaşdıracaq. Bundan əlavə hər iki rayonun turizm bölgələrinə daha qısa yolla getmək mümkün olacaq. Əvvəllər çox çətinlik çəkirdi. Quruntava yol idi. Belə maşınlar getmirdi. Niva gedirdi, Vaza gedirdi. Valla çətinliklə gedirdilər. Yəni şükürlər yaxşıdır. Allah köməkləri olsun. Şükür, yaxşılıq indi yaxşıdır. Əvvəl ancaq bu yolla böyük maşınlar işləyib. Heç qış vaxtı yol olmayıb burada. Yəni gediş-gəliş olmayıb. İndi şükür Allaha hər bir şey yolu rahatdır, gözəldir, turizmə də çox yaxşıdır. Çox gözəl, çox rahat. Özüm də Lahıca gedirəm, gəzmə. Uzunluğu 22 kilometr olan Dəmirçi-Lahıcı avtomobil yolu 2 hərəkət zolaqlı olmaqla 4-cü texniki dərəcəyə uyğun tikilib. Yol üzərində ümumi uzunluğu 210 metr olan müxtəlif diametrli su ötürücü borular qoyulub. Avtomobil yolunda nəqliyyat vasitələrinin normal hərəkətinin təmin edilməsi üçün müvafiq yol nişanları quraşdırılıb. Yol cizgi və yol göstərici xətləri çəkilib. Həmçinin avtobus dayanacaqları tikilib. Yeni yolda ilk test yürüşünü Prezident İlham Əliyev edib. İstəyirdim ki, gəliyim, amma prezident kimi ilk səfərimdir. Əvvəllər olmuşam, dəfələrlə, siz də bunu yaxşı bilirsiniz. Və istəyirdim, əli boş gəlməyib. Ona görə biraz vaxt apardı, ancaq bu səfər ərəfəsində, Lahıc qəsəbəsində çox önəmli hadisələr baş vermişdir. Birincisi, Dəmirçi-Lahıc avtomobil yolunun açılışını biz bugün qeyd etdik. Bu, hesab edirəm ki, tarixi bir layihədir və Lağıc qəsəbəsini Şamaxı rayonu ilə birləşdirir. Dəmirçi-Lahıc avtomobil yolu salınmazdan əvvəl bu yolda nəqliyyat vasitəsi kimi at arabalarından istifadə edilirdi. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı. Bu ilin yolundan tətbiq edilən yol hərəkəti haqqında qanuna edilən dəyişikliyə əsasən avtomobilini texniki baxışdan keçirməyən sürücülərə 20 gün möhlət verilir. Proses bu müddətdə də həyata keçirilmirsə, sürücülər cərimələnirlər. Ancaq bəzi sükan sahibləri iddia edirlər ki, texniki baxışla bağlı verilən möhlət bitmədən onlara cərimə yazılır. Yol hərəkəti haqqında qanunun 30-cu maddəsinə əsasən, avtomobilini texniki baxışdan keçirməyən sürücülər üçün əvvəl 10 gün vaxt verilirdisə, indi 20 günə çatdırılıb. Yəni, sürücülər texniki baxış müddəti bitəndən 20 gün sonra da bu prosesi həyata keçirməsələr 50 manat cərimə olunurlar. Maşını yəni hazırlamaq olmur, yəni biraz çətinlik olur. Ona görə də o 20 gün vaxt uzadılmağı qənaət bəxşdir. Hələ məndən olsa biraz da artardı bunun müddəti. Niyə daha çox cərimə olunmuyorsunuz ya? Bəli. Neçə dəfə cərimə olunmuşsa texniki baxışa görə? Ən azı artı bu illərim 2 dəfə. Avtomobillərin texniki baxışı onların kateqoriyasına görə ilin müxtəlif vaxtlarında həyata keçirilir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsadov deyir ki, qanunda nəzərdə tutulduğu kimi verilən 20 gün ərzində heç bir sürücüyə cərimə yazıla bilməz. Nəqliyyat vasitəsinin il ərzində texniki baxışdan keçdiyi gündən etibarən gələn il həmin günə qədər avtonəqliyyat vasitəsini idarə edən sürücü heç bir məsuliyyətə cəlb edilmir. Lakin müddət təmin edildiyi gündən 20 gün ərzində texniki baxışdan keçirilmirsə, sözsüz ki, sürücüyə xəbərdarlıq edilir və bu müddət tam bitdikdən sonra həmin nəqliyyat vasitəsinin sürücüsü inzibati qaydada məsuliyyətə cəlb edilir.
Ekspert Elmədin Muradov ise deyir ki, yeni qaydalar barədə sürücülər məlumatlı olmalıdır. Çünki texniki baxışdan keçməyən avtomobillər radarla müəyyən edilir. Bununla yanaşı cərimə protokolunu yol patrul xidməti də həyata keçirə bilər. Lakin həmişə yox. İnspektor saxlayır, baxır ki, texniki baxış yoxdur, cərimə yazmaq istəyir. Və mütləq bort kompüterdə nəzarət eləməlidir. Baxmalıdır ki, ola bilsin ki, bunu 2 gün qabaq kamera çəkib və sürücü hələ bu barədə məlumat almayıb. Protokol tətbiq edilən zaman diqqət edilməli məqamlardan biri də odur ki, avtomobilin texniki baxışdan keçdiyi tarix dəqiqləşdirilsin. Çatdırıb texniki baxışdan keçməyənlər keçib, demək, avqustun 15-i və yaxud da oktyabrın 2-si. Çox təəssüflər olsun ki, bu gün də yol polis əməkdaşları onları saxlayıb cərimə yazır. Və qanuna edilən dəyişikliyə görə bunlar düzgün deyil. Dəqiqləşdirmək lazımdır ki, axı bu oktyabrın 1-i keçibsə, deməli bunun 1 ili oktyabrın 1-ində tamam olur. Çünki qanun qəbul olunub ki, 1 il tamam olmalıdır, 20 gündə əlavə vaxt verilməlidir. Bu oktyabrın 1-i tamam olur, deməli sən buna oktyabrın 21-i cərimə yaza bilərsin. Texniki baxış müddətinin uzadılması ilə bağlı qanuna dəyişiklik 2018-ci ilin iyulundan tətbiq olunur. Şəhla Cavanşir qızı, Namiq Abdullayev, Bakı. Təbii ki, sürücülər də məsuliyyət daşımalıdırlar. Texniki baxış vacibdir, yol hərəkəti qaydalarına riayət vacibdir ki, qəzalar baş verməsin. Elə qəzalar demişkən, təkcə avqustda Bakıda 28 yol nəqliyyat hadisəsi baş verib. Bu qəzalarda 9 nəfər dünyasını dəyişib, 11 nəfər isə xəsarət alıb. Bakıda və ölkə ərazisində son günlər baş verən yol nəqliyyat hadisələrinin çoxluğu yol polislərini hərəkətə keçirib. Kimi şıxforun tələblərini pozur, kimi etibarnaməsiz avtomobil idarə edir, kimi də polis əməkdaşlarının iradları ilə razılaşmır. Avtobus dayanacaqlarını zəbt edənlərsə bunu adi hal kimi qəbul edir. Zaman nişanı olmadığı yerlərdə avtomaşını saxlayıb sərnişin düşürdüb mindirir, lisensiyası yoxdur və eyni zamanda da avtomaşına dair idarə etməsi barədə etibarnaməsi yoxdur. Maarifləndirmə məqsədi daşıyan reyddə sürücülərə baş verən yol nəqliyyat hadisələri və səbəbləri barədə məlumat verildi. Çobud qayda pozuntularına yol verən sürücülərə isə protokol tərtib edildi. Sürücü işıqforun qadayıcı işığında hərəkətini davam etdirir və qırmızı işıqda hərəkət edərkən düzünə hərəkət o nəyi basitən qarşısına çıxaraq yolu keçmə qayısın, yəni onların hərəkətinə maniə yaradır. Ona görə vətəndaş saxlanılır, sürücü saxlanılır. Gücləndirilmiş iş rejimi bir neçə gündə davam edəcək. Yol polislərinin reydləri paytaxtla yanaşı rayonlarda da təşkil olunacaq. Nurlan Vilayətoğlu, Həsən Eltürk, Bakı. Ayrı bir xəbər davam edir. Xaçmazda əxlaqsızlıq yuvası aşkar edilib. Rayon polis şöbəsinə Çarxı kəndə ərazisində Bakı sakin Ayşən İbrahimovanın icarəyə götürdüyü kafedə əxlaqsızlıq yuvası təşkil etdiyi barədə məlumat daxil olub. Gecə saatlarında polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində kənd ərazisindəki kafedə əxlaqsızlıqla məşğul olan 2 qadın saxlanılıb. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırmalar aparılır. Avqustun 25-də rayonun Çarxı kənd ərazisində Ayşən İbrahimovanın icarəyə götürdüyü kafedə əxlaqsızlıq yuvası təşkil edildiyi aşkar edilmişdir. Keçirilən tədbirlərlə həmin kafedə əxlaqsızlıqla məşğul olan 2 nəfər qadın saxlanılıb. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırma aparılır. Son vaxtlar naməlum varlıqlar, qəribə insanlar və ən qorxulusu manyakların peyda olması ilə bağlı xəbərlərə tez-tez rast gəlirik. Növbəti belə halın paytaxtın 4-cü mikrorayonunda baş verdiyi iddia edilir. İddiaya görə burada peyda olan manyak qadınlara hücum eləyir. Sosial şəbəkələrdə yayılan məlumata görə Nəsimi rayon 4-cü mikrorayon ərazisində 5 nömrəli məktəbin yaxınlığında manyak peyda olub. İddiaya görə naməlum şəxs həmin əraziden keçən qadına arxadan yaxınlaşaraq əli ilə onun ağzını tutub. Qadının səsini eşidən ətrafdakılar onu xilas ediblər. Ərazidə eyni cür hadisənin bundan sonra da qeyd alındığı deyilir. Həmin şəxs daha 2 xanıma hücum edib. Məsələni dəqiqləşdirmək üçün sözü gedən əraziyə baş çəkdik. Eşitmişəm ki, sadəcə olaraq xanımlara üstünə gedir də və s. Mən bir də bunu eşitmişəm. Motalını eşitmişəm ki, bu yanlarda da ardıqsa. Başqa etsinlər. Təxminən nə qədər vaxtı deyilib, yəni bu söz-söhbət açanın gəzir? Mən bugün səhər eşitmişəm o xəbəri. Maraqlısı odur ki, hadisə barədə gördüm. Eşitdim deyən yalnız elə bir nəfər oldu. Görməmişəm mən heç nə. Bəs yaxşı, eşitməmişsiniz kimdənsə? Mən eşitməmişəm. Necə bu tərəfdə əvvəllər nəsə elə bir hadisələr yo, olmuyor? Yox, bizim küçədə elə şey olmuyor. Mən görməmişəm. Bəlkə də olubdur, amma eşitməmişəm. Mən onu bilir ki, elə bu... Bəlkə narkoman olubdur, narkomanlar daha çoxdur, nə bilim, mən ondan sonra bilim.
maniyak məsələsində birinci dəfə də işləyirəm ki, maniyak olur. Yox, qızım, vallahi elə şey işləməmişik. Bizim küçə çox sakitlikdir, yaxşılıqdır. Ərazidə xidmət göstərən polis əməkdaşı da bu və ya bənzər hadisə ilə bağlı onlara müraciət olunmadığını dedi. Ekspertlərin fikrincə bu hallardan sortalamaq çətindir. Buna görə də şübhəli məqamla rastlaşdıqda dərhal hüquq mühafizə orqanlarına müraciət olunmalıdır. Bu əməlləri rast gələn istər şəxsin qohumları, valideynləri, istərsiz digər kənar şəxslər, hər bir vətəndaş çalışmalıdır ki, bu əməllərin qarşılanılması üçün mübarizə aparsın. Və bunun ilk növbədə bu hala rast gəlinirsə, aidiyyatı üzrə polis orqanlarına, ən azından Daxili İşlər Nazirliyinin qaynar xəttinə dərhal müraciətlər olunmalıdır ki, vaxtında operativ şəkildə bu əməllərin qarşısı alınsın. Ekspertin sözlərinə görə bu cür qanunsuz əməl nəticəsində şəxsin sağlamlığına zərər dəyirsə, buna uyğun olaraq cinayət məsuliyyəti yaradır. Məcəlləyə əsasən cins istismara görə 5 ildən 8 ilə kimi azadlıqda məhrum etmə cəzası tətbiq edilir. Şəhlə Cavanşır qızı, Rızvan Əkbərli, Bakı. Davam edir. Pomidorun qiyməti 50% dək bahalaşıb. Bir neçə gün öncə 30-40 qəpiyə satılan pomidorun 1 kiloqramı hazırda 70 qəpiyə təklif edilir. Qiymət artımının səbəbini əməkdaşlarımız şimal bölgəsində araşdırıblar. İzləyək. Ziyan çox deyil, də çoxsu çürüdü, çürüyə çıxır. Biraz qiymətlərdə fərq var, hə, yuxarı oldu, biraz yaxşıdır. Əvvəl neçə idi pomidor? Yaxşı. 8-ə, 7-ə, 9-a idi, indi yaxşıdır, 16-ya, 15-ə gedir. Bunlar hamısı tərəvəz özümüzündür. Öz bostanımızdan əkir gətiririk. Çox şükür, alıcısı da var, şükür Allah. Qiyməti neçə yedir pomidorun? Bu saat qiyməti belə kilo ilə 70 qəpiqədir. Amma yeşiklə satanda yeşik 35 kiloluq yeşiklərimiz 15 manat, 18 manat pomidoruna baxır. Qış yaxşı olmadığı üçün soyuq olmadı, ona görə demə, pomidorlar belə oldu, ona görə bahadır. Bir neçə gün öncə bazarlarda 7-8 manata satılan pomidorun 35 kiloqramlıq yeşiyi hazırda 18-16 manata təklif olunur. Bunun səbəbi son günlər hava şəraitinin yağışlı keçməsi və sahələrdə pomidorun çox hissəsinin zay olmasıdır. Satıcılar pomidorun qiymətinin 50% dək bahalaşmasının alıcı sayına kəskin təsir etmədiyini deyir. Pomidorun qiyməti sizi qane eləyir mi? Müəyyən qədər bahalaşır? Yəqin ki, yox. Ancaq okupator həmişə narazı olacaqdı. Yəqin ki, yox. Ancaq belə də axırıdır pomidorun. Sentyabrın 15-nə dək şimal bölgəsində yerli pomidorun yığımı yekunlaşacaq. İlahə Məmmədova, Rizvan Acıyev, Şabran. Davam edir. Sentyabrın 6-dan ölkədə gömrük yığımlarının məbləği artırılacaq. Bu artım ölkədə satılacaq idxal məhsullarının qiymətlərinə necə təsir eləyəcək? Bu barədə növbəti süjetdə. Nazirlər Kabineti gömrük yığımlarının məbləğlərində dəyişiklik edib. Gömrük haqları 50% artırılıb. Bu artım gömrük rüsumları yox, gömrük haqlarına şamil olunur, yəni sənədləşmə ilə bağlı ödənişlərə. Gömrük haqlarının artırılması sahibkarların xərclərinə təsir göstərəcək. Çünki sahibkarların xərclərində artımlar da müşahidə olunacaq. Nəticədə sahibkarlar sənədləşmə zamanı artıq 50% daha çox ödəniş etmək məcburiyyətində qalacaqlar. O baxımdan təbii haqların artırılması ölkəyə mal idxal edən sahibkarların xərclərinin artmasına gətirib çıxaracaq. Mütəxəssislər yeni qərarın sahibkarların xərclərinə, eləcə də məhsulların qiymətlərinə ciddi təsir göstərməyəcəyini düşünürlər. Bu artımlar, deyək ki, kiçik faizlərlə ifadə olunan artımlardır. Məsələn, deyək ki, burada daha çox hiss olunan rəqəmlər məhz 500 min manatdan yuxarı həcmdə məhsul idxal edənlər üçündür. Bu insanlar əvvəlki kimi 275 manat yox, 600 manat xərc ödəməlidirlər. 1 milyon manatdan yuxarı həcmdə məhsul idxal edən sahibkar isə artıq əvvəlki kimi 275 manat yox, 1000 manat, yəni 3 dəfədən artıq bir məbləğ ödəməlidir. Mütəxəssislərin fikrincə, bəzi sahibkarların bu qərarı əsas gətirərək qiymətləri süni şəkildə artırmasını önləmək üçün müəyyən monitorinqlərin aparılmasına ehtiyac olacaq. Lilla Abbasova, Manaf Əzizli, Bakı. Şahmatımızın şahının sosial şəbəkədəki açıqlaması günün ən çox müzakirə olunan mövzusuna çevrilib. Söhbət Şəhriyar Məmmədyarovun Facebookdakı yazısından sponsorunun olmaması ilə bağlı məsələni gündəmə gətirməsindən gedir. Artıq məsələyə Şahmat Federasiyası da münasibət bildirib. Yorulmuşam. Sabah yenə oynamaq lazımdır. Arada fikirləşirəm, bu ölkədə məndən güclü nə qədər idmançı var ki, mənə bir sponsor tapılmadı. Azərbaycana sevgim sonsuzdur, amma heyif mənim gücüm sonsuz deyil.
Birleşmiş Ştatlar'da Grand Chess Tour turnirində Norveçli Wunderkid Magnus Carlsen ilə heç-heç edəndən sonra Grassmeisterimiz yazdığı statusla bütün diqqəti özünə yönəldib. Şəhriyar Məmmədiyarov bildirib ki, Magnus Carlsen ilə oyun 5 saatdan çox davam edib. Debütdə böyük üstünlüyünün olduğunu qeyd edən şahmatçımız sonra biraz pis vəziyyətə düşdüyünü və çətin mübarizə olduğunu bildirib. Bunu yorulması ilə əlaqələndirən Şəhriyar Məmmədiyarov deyib ki, 40-45 gün sürən turnirlərə son qoymağa qərar verib. Bildirib ki, peşəkar şahmatçı olsa da sponsor olmadığından qazanc məqsədi ilə çoxlu sayda oyun keçirmək məcburiyyətində qalır. Bu da yorulmasına, gücdən düşməsinə səbəb olur. Azərbaycan Şahmat Federasiyası məşhur şahmatçının açıqlamasına münasibət bildirib. Federasiyanın birinci vitse-prezidenti Mahir Məmmədov deyib ki, Şəhriyar Məmmədiyarovun sponsoru Azərbaycan dövlətidir. Ona maliyyə yardımları göstərilib, həm də mənzillər verilib. Şahmatçının uğurları daim qiymətləndirilir deyən federasiya rəsmisi Şəhriyarın uzun illərdir iştirak etdiyi yarışların heç birinə vəsait xərcləmədiyini, bu turnirlərə xüsusi dəvətlə qatıldığını vurğulayıb. Çoxlu turnirlərdə oynamaq Şəhriyarın oyun üslubudur. Bu baxımdan Məmmədiyarovla Teymur Rəcəbovun yarışları seçmək strategiyalarında müəyyən fərqlər mövcuddur, deyən federasiya rəsmisi əlavə edib. Ola bilsin Məmmədiyarov onun komandasının xərclərini çəkəcək sponsor axtarır və bunun Azərbaycan şirkətlərindən birinin olmasını istəyir. Bu təqdirə layiq fikirdir. Məncə Şəhriyar bu məsələni bu cür faciəvi şəkildə qabartmamalı idi. Amma belə fikir səsləndirməyə haqqı var. Statın sonu. Belə. Bu dəfəki buraxılışımızda da çatdıracaqlarımız bunlardan ibarət idi. Çalışdıq ki, ölkədən, dünyadan ən son xəbərləri diqqətinizə yetirək. Amma fəaliyyətimiz davam edir buraxılışımız sona çatsa da və sabahda saat 13:30-da yenə də ən son xəbərlərlə qarşınızda olacaq. Odur ki, ARB-ni izləyin, baş verənləri bizdən xəbər alın, çünki biz sizin üçün çalışırıq. Sağ olun, salamat qalın.